Sabahtan üşenin, Samci Beynşxon, Aqsaqqalxon, Qanun Zonbalxon, Salkalaş Urin bütün üzvoğun məsləhət bütxun oşa, İsusi kulaq aşbi Pilatit oğul taşır iş odu təslim dünbi. Pilatın iş odu xun xavara ağı. İudey xoy patçak hunnu? İsusin coğab etadı. Hunnen metərnex. Samci Beynşxon şodu gele əşir xostatun taqsır gərcək saburxi. Tevede Pilatın şotxun purmal xavar ağı. Sal coğab tən tadal. Axırıvan mema əşləsə taqsır kərdün cəfsə. Ama İsusun purmal şotu coğab tənə tadı. Pilat al, motolab məhdəlimandı. Hər covaksuni axsibayas da, Pilatın səadət ginək bir qəsit oğay boşdan, amdarxoy çürüqal doğuxun sundu tərib say. Hamı vədini bir qəsit oğay aranı, ölkünə gərgir çürüq sakit oğun sağalı amdar besbi, İstibara baba kalası amdarı bu. Cemaatın al, Pilatı doğul harişi doğun isəl hər üsün bal tutup sunanı xayişdi. Pilatın işi doğu pini. Çurnansa vaynak iyudin xoy patçağa tərbaz. Çödün abanı iki samcı bayınşxon İsusa paxılluğa xuntun ki yeltastın çürüsa. Ama samcı bayınşxon amdarxu qaltundu ki İsusa tə, Barab bin tərbisine qadın çürüsü. Pilatın purumal şoda oxun xavara ağı. Oykanan çürüsü. Vən iyudiyi xoy patçağı qala məamdara gəbaz. Şoda oğun al haraydın ki. Xoto xaçalıq ol taqda. Pilatın xavara ağı. Axırı kodun gəpis luğabı. Şoda oğun isə xoto xaçalıq ol taqda uqa samal al ustağın haraydın. Pilatın al, cəmaati səs botbaki qan pişit oynaq barab binə tərib. İsusa isə tatarlan şisti tuxunuşa xaçılı xol təqsdinəq əskər xoy kiyel etədi. Əskər xun İsusa başçı Pilati sarayın məlini xun bona taşırı, iç oğuy bütün dəstinə topdundu. Şotu tünt çocasa xələt lapısdı, Oşa çatsaqın tac əldi izbel dunlaqı. Şotuğun İsusa, İudiyi xoy patçaq dirist qanbaki pilağa dunaqsay. Şotay bel qışın dudunxsay, izloxol çutun ney, izbış çöktü buldun qotpsay. Boş şəmin lağaqı axşun pütxun oşa, şotay loğun tün çoca xələtə çıqı, izpaltara lapısdı şotu xaçılıq ol dəqsdəyin aqdun təşirik. Ama vədini, Ayze xunayqala Simon diyen Sakiriyen alı adı yaqını cevaksay. Çö Aleksandri qarufusi babanı. Əskər xoş otobiqi İsusi xaça taşdına tüm məcburdu. İsusa Qalqotta uqala qala dönəçili. Qalqotta kəllin qalqsını. Çötü qaç votava dərmən gərbi fitasun dünçürüti. Ama şotin tene oğuy. Şotoğun İsusa xaçılıq olub dəqdundi. İspaltara isə şu hikkə kofudu kofudu pi, çöp bosu içoğu aranı cöydundi. Şoto xaçılıq olub dəqdadan xibimci sadı. Şoto bəstə istaxsıra kəst olan metər çamı buy. İvzey xoy patçax. Şotoğun sağala amdar fıqsını oxul bir qəti batana o xaçılıq olub dəqdundi. Suntu izyön tərəf, de suntu isə istərs tərəf. Eğal tağalxon içi qoy bulacırıq bizim şotulağa duraqsay. Gəl baki, ay xrama çarpı xibğin bir qalı. İsəva çərkəs da xaçaxın çikin əxtuni. Samci bayınşxonqa qanun zonbalxon al şotulağa aqid əxtuni.
Diyemin de onu Çerkestay. Ama içi Çerkeste sene baksa. Barta ise İsrail'i patçak bakalama Hristos kaçakın sirekan. Yani al aken ver bakın. İsus'a hın sagala kaçılık ol taktisi de onu al. Şoto tehkir tümsay. Okumcu sağda kon vuyumcu sağda altirik, dirist oçalın çoğu bayın kluğu baki. Vuyumcu sağda sta İsus'un ostarsa sen harayipi. Elohi, Elohi, lema sabahtani. Mo, ay bez buharuk, bez buharuk, hetan yakın ahil baki zahunup sunu. Detiye çürpi toğu bazı toğun motoyu baki pitun. İnan baksa İlyan'ı kalı. Sağımdarın titeri bisine fine o koyun şeyin bi, çoğutu sakargını belcu akisti İsusan'ı tadı ki uğanı. Çoğutun pini. İse bregen breyin İlyan harikotu kaçılı okun çi baksa. İsusan ostar harayipi elmuha tadı. Hatta dayağı hramı perde alakını qalçırıq pragala zığı baki. İsusi baş çürpü qoşunu baş fani kalatın, şoday axırıncı nəfəsə metər tastını akatan, seri almayamdar buxacı qoyu qarı ipini. Dediyə əxiləxun bırgala çürpü xalbını. Şoday qoy aranı Magdalu Maria, Yosifi qamitik Yakovin ana Maria, sal salamiti buy. İsus ile Galileyine bakatan meçhupuk izbaşanı hınarı içi kulluktum say. Dedi ya, şötüğün Yerusalim'e arı qeyr azal, deli çöpüğü buy. Ene bir yana bak say. Degi çoğak sünü aksibayınak hazırlıq bırgalağ iney. Yani şamad gine başın gı. Kalaş urin hörmətlü amdar xoxun soğu bakala. Buxacoğuy patçaklığa yakpırgala arimat ayalı Yosif, Pilatit oğulü hari. Şodin üzüge çakpi İsusi meyden şodxun çürüçü. Pilatın İsusi metr usun bisunayı baki məhətdəl mandi. Baştani kalat üstü oğulü kalpi xavar ağı. Şoyene puranı, baştani kalatın ho pitxun oşa, şodin Yosif'a meyde ixsuna icazanı tabi. Yosif'in tatikatanı parçan ağı, şodin meyde xaçakın sevki me parçine bəçürpi, Taşırı qayani boş kaşıtı mağarından alaxı. Şotin mağarın romusa jay altı kredi. Magdalu Mariyanqa, Yosifin ana Mariyan al, meydimay alaxsuna atun ki.